sevmişsən misin? Mən yalnız şeirimi məni sevənlər üçün deyəcəm. Buyur. Xahiş edirəm lirika. Hörmətli rejissor Marzu xan. Gedin yaxşı yol gülə gülə. Qaranlıq gecələr, zülmət gecələr. İmtahan eləyir bizi gecələr. Xəyala dönürsən gözəl sevgilim. Gözlərim önünə gəlirsən yenə. Baxdıqca vəslinə doymuram səndən. Heç doymaq olarmı sənin tək yarda? Sən elə gözəlsən, elə gözəlsən. Sənə vurulanın evi yıxılır. Necə ki yıxıldı, yıxılmaz evim. Məyər görüşmüşdük ayrılmaq üçün. Nə etmək? Nə etmək talihdən qaçmaq olmayır? Nə etmək qismətdən qaçmaq olmayır? Əgər görüşməsək biz bu dünyada, mütləq, mütləq görüşərik biz o dünyada. Mən xalqımı sevirəm. Dünyanı fəth edən şair mənəm mən. Xalqımın qarşısında... olan böyük hörmətim var, sevgim var. Xalqım üçün söylədim, qızıl fonda düşüb. Bu şeirimə də mahnı bəstələnib. Çoxdan, 30 il bundan qabaq. Mən sizi sevirəm, qədir bilən Azərbaycan tamaşaçısı. Sizin qarşınızda dərin ehtiramla baş əyirəm. Məni sevəni mən də sevirəm. Məni sevməyəni, mənlə sevmirəm. Amma hər halda Aydın xan, məsələn, indi Anar bəy yenə də başa düşmədi. Bu Aydın xan niyə getdi ki? Anar bəy də çıxdı. Aydın xan, niyə getdiniz? Aydın xan. Gəlin, gəlin, qayın, mən sizin şeir deyəcəm. Gəlin. Çünki İlhamə xanım dedi ki, filan kəsi sevirəm. Filan kəsi sevirəm. Sizi sevirəm. Filan kəsi sevirəm. Mənim adımı çəkmədi. Mən sevməyən adamın şeirində niyə qulaq asmalıyam? İstə qulaq asma, ki, mən Aydın xan. Hayətik deyişmək. Hayətik baykot elə. Yox, mən artıq şeirimi dedim. Mən deyirəm, mən deyirəm. Aydın, buyurun.